Özü təqdim edeyim. Aa, bu Bəkirova Lalə. Nə baş verib? Başınıza nə gəldi? Qardaş, mən 4 aydır telefon almışam, telefon işləmir. Alan günündən dır-dır-dır-dır edir, kəsirir. Sonra getdim, xaricə getdim, gələ bilmədim. Gəldim bir aydan sonra dedim ki, telefon işləmir. Verdim remonta. Telefonun nə zəng gedir, nə zəng gəlir. Səs məndən səs gedmir. Sonra SMS zaman sizin səsiniz qarşı tərəfə gedir. Mənim səsim gedmir. SMS-ləri səhv yazır. Gəldim bunlara dedim, dedi ki, düzələcək. Narahat olma, ver düzəldər. 2 həftə telefon qaldı burada. 2 həftədən sonra gəldim. Həmən şeylər, yenə SMS yazılmır, nə bilim, yenə danışırsan kəsilir. Hamısı da boşum, bir yerlik sağlamdır bu telefonu. Dedim, qaytarın, dedi mənə 50%, yarı-yarıya. Yox, yəni gətirdiniz, verdiniz, bunlar təmir elədi. Təmirdən sonra təmirdən sonra yenə həmən şey, yenə həmən şey oldu. Sonra yenə gətirdim. Ondan da beş bətər, on oldu. Yenə gətirdim, dedi, bu axırıncı olacaq. Daha olmayacaq. İndi gəlmişəm, mənə zəng gəlmir, zəng getmir məndən. Basıram, yandırıram, söndürürəm, 3 gün mənim, 4 gün mənə zəng gəlmir, zəng getmir. Zəriyyatka saxlamır, SMS-ləri səhv yazır. Götürürsən telefon öz-özündən dır-dır-dır-dır eləyir. Bu markası nədir bu telefon? Hoffman. Hoffman, bu neçə müddətdir istifadə edirsiniz bu telefonu? Qardaş, 4 aydır mən 10 gün işlətməmişəm bu telefon. 2 həftələrlə burada qalır. Gəlirəm, hər dəfə, üçüncü dəfə gəlirəm, 2 həftələrlə qalır burada, aparım, götürürəm, evi gedirəm, görürəm, həmən şeydir. Nə qədər pul ödəmişsiniz bəs? Ücə 100-ünü ödəmişəm, kreditlə verirəm, bu da zəmanət kartı, 200 manatı qalır. 300 manat pulu mən küçəyə atmalıyam. Hə, kreditlə bir yerdə 300 manat? Kredit manat, 300 manat. Telefon işləm, telefonun bir yeri xərəb olardı, bunun bütün hər yerlər, bütün detalları işləmir. Burada nə deyirlər sizə, rəsmi servisdə? Dəyişmir, heç nə eləmirlər, düzəldərik, düzəldirik həmən şey, düzəldir həmən. Bu da üçüncü dəfədir gətirir, mən nə qədər telefonu həssim, mən aldım ki, canım qutarsın, təzə telefondur, təzə telefon belə olur, zəriyyətka saxlamır, mənə zəng gəlmir, məndən zəng gedmir, SMS-ləri səhv yazır, danışanda tır-tır-tır-tır-tır eləyir, kəsilir.